5 kilometre eni olan dəhliz hakkında razılık elde edildi. Deyirdim ki, Laçın şehri de bize qayıtmalıdır. Ona göre biz teklif edirik ki, yeni bir dəhliz inşa edilsin. Çünkü eğer bunu ben bu bəyanata saldırmasaydım, Laçın dəhlizi, Laçın şehrini həmişə əhatə edəcək. Biz yeni Laçın yolunu inşa etməyə başlayanda Ermənistana müraciət etdik. Gəlin biz də sizin ərazidə yol tikək. İmtina etdilər. Dedilər ki, 2023-cü ilin sonuna qədər biz bunu inşa edəcək. Yəni bu faktiki olaraq manipulyasiya. Biz dedik, əgər belədirsə, onda Laçın dəhlizinə giririk, postlar qururuq, baxarıq sonra siz necə hərəkət edəcək. Müharibə başa çatandan sonra dərhal mən demişəm ki, bize sülh lazımdır. Delimitasiya komissiyası yaradılmalıdır. Ona da etiraz edirdiler, nəticədə razılaşdılar. Zengezur dəhlizi lazımdır. Ona da etiraz edirdiler, indi Zengezur dəhlizinin marşrutunu biz onlardan gözləyirik. Möhtərəm prezident, cənab Müzəffər Ali Başkomanda, mövzu edirəm ki, tapşırığınıza uyğun olaraq Azərbaycan-Ermənistan dövlət sərhədində Həkəri çayının üzərindəki köprünün üstündə fəxarət rəmzimiz olan üstəngini dövlət bayrağımız dalğalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ! Azərbaycan! Axşamınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır. Bəli, video şaxda da elə qeyd olunduğu kimi sərhədlərimiz tam bərpa olunub və 44 günlük vətən müharibəsindən sonra növbəti böyük miqyaslı tarixi hadisənin şahidiyi. Söhbət Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunda nəzarət buraxılış məntəqəsinin yaradılmasından gedir və əslində bu faktın reallaşması bir daha sübut eləyir ki, hər bir məsələ plan üzrə gedir. Və strateji planlama var və Prezident İlham Əliyevin təbirincə desək, biz nəyi, necə və nə vaxt etməyi yaxşı bilirik. Bəs strateji planlamanın növbəti mərhələsində nələr ola bilər? Bu və digər məsələləri biz qonaqlarımızla müzakirə edəcəyik. Qonaqlarımız fəlsəfə elmləri doktoru Füzuli Qurbanov, hərbi ekspert Ədalət Verdiyev, eyni zamanda siyasi şərhçi Elşən Məcidov, eyni zamanda iqtisadçı ekspert Eldəniz Əmirov. Hoş gəlmişsiniz, təşəkkür edirəm hər birinizə gəldiyinizə görə və bu tarixi hadisə münasibətilə təbii ki, hər birimizə həm də təbrik düşür, təbrik edirəm ilk növbədə. Biz məsələni iki fundamental məsələ üzərində şərhini etməyə çalışacağıq. Söhbət bundan sonra nə ola bilər? Yəni, bu həm İnteqrasiya prosesində həm sülh məsələsində bizim mövqeylərimizə necə təsir göstərdi. Amma ilk növbədə təbii ki, hər birinizdən bu tarixi hadisənin mahiyyəti haqqında fikirlərinizi öyrənmək istəyərdim. Etiraf eləyək ki, bu məsələnin həm hərbi komponenti var, həm iqtisadi komponenti var, siyasi, hətta mənəvi komponenti var, hansı ki tarixi ədalətin bərpa olunması prizmasından yanaşa bilərik. Qısa olaraq hər birinizin məsələnin mahiyyəti haqqında fikirlərinizi eşitmək istəyərdim. Üzməm, sizdən başlayaq. Buyurun. Əlbəttə, bu çox böyük tarixi bir hadisədir. Dövlətçilik baxımından post-müharibə mərhələsində Azərbaycanın yeritdiyi xarici siyasətin uğurları baxımından və bütövlükdə dünyanın ən güclü dövlətlərinin belə tədricən Azərbaycanın yaratdığı yeni reallıqları qəbul etməsi baxımından. Və digər aspektlər də vardır. Amma məsələ bundan ibarətdir ki, Zəfər Savaşından sonra Azərbaycan dövlət başçısı dövlətin qarşısında xarici siyasətində duran əsas məsələləri sıralamışdı və orada Azərbaycanın bundan sonra da həm Qarabağda yenidən qurma işlərini sürətləndirməsi, həm də bizim Qarabağla bağlı geridə qalan məsələlərin siyasi diplomatik həlli ilə əlaqədar fikirlərini söyləmişdi. İndi sərhəd keçid məntəqəsinin qurulması həmin istiqamətdə atılmış digər addımlarla yanaşı çox böyük uğurlu addımdır. Bununla Azərbaycan sübut elədi ki,
dövlətçilik iradəsi var, müstəqil siyasət yeridir və həmin müstəqil siyasəti də ilk növbədə Azərbaycanın milli maraqları üzərində qurur. O, bütün tərəflərlə dialoga hazırdır, amma bir şərtlə ki, milli iradəni, milli ləyaqəti, tarixi ədaləti, beynəlxalq hüququ və dövlətçiliyin əsas prinsiplərini heç bir halda güzəşdə getməyəcək. Bu məsələnin bir tərəfi, ikinci bir tərəfdən sərhəd keçid məntəqəsinin qurulması Ermənistan tərəfə bir daha nümayiş elətdirdi ki, hər hansı beynəlxalq hüquqdan kənara çıxmaq, ədalətsiz hərəkət eləmək, təxribatlar törətmək, artıq Cənubi Qafqazda reallaşa bilən, nəticələr verməyən hərəkətlərdir. Bunlardan çəkinmək lazımdır. Eyni zamanda kimlərəsə güvənmək, havadarlara arxalanıb beynəlxalq hüququ çeynəmək, qonşu dövlətin suveren hüquqlarını təhdid eləmək, ona qarşı qəsdlər düzəltmək kimi cəhdlərdən əl çəkmək vaxtıdır. Çünki bütün bunların hamısının qarşısında duran Azərbaycan dövlətçiliyinin möhkəm iradəsi var və o iradə istənilən vaxt, istənilən halda, lazım bilinən zamanda reallaşa bilər. Təşəkkür edirəm. Bir halda ki, elə giriş sözümüzdə artıq bir çox hissələrə toxunduq, onda konkretləşdirək məsələni. Əgər biz bu yolun bağlanması məsələsindən gəlirik ki, bu ifadə işlənilir, açıq olduqda bir müqayisəli təhlil aparaq, komparativ bir təhlil aparaq, açıq olduqda nə olurdu? Ələlxüsus 2020-ci il vətən müharibəsindəki qələbəmizdən sonra, kapitulyasiya haqqında imza atdıqdan sonra nələrə əməl olunmurdu və yolun bağlanması ilə bu məsələnin, daha doğrusu nəzarət buraxılış məntəqəsinin qurulması ilə, postun qurulması ilə nə dəyişdi? Bildiyiniz kimi 9 noyabrda imzalanan üçtərəfli birgə bəyanatın şərtlərində Laçın yolu ilə bağlı xüsusi bir müddəa vardı və bu Laçın yolu ilə müddəanı uyğunlaşdırılmışdı Zəngəzur dəhlizinin açılması ilə. Danışıqlar prosesində Azərbaycan tərəfinə Rusiya tərəfindən bir təziqlər var idi. Yəni, nədən ibarət idi? Dəhlizin enini Rus politologlar Rusiya kanallarında və s. müzakirələrdə özləri də etiraf edildi ki, 20 kilometr təklif olunurdu. 20 kilometrlik ərazi Laçın rayonunun artıqlaması ilə rayon mərkəzini və hətta bugün Azərbaycanın nəzarətində olan Şuşa rayonunda böyük bir ərazisini, bəlkə də Şuşanın da yaxın ətrafını əhatə edə bilərdi. Bununla da Ermənistan özü üçün daha böyük əraziləri Rusların nəzarətində qalması üçün, gediş-gəliş üçün, əlaqə üçün istifadə eləmək istəyirdi. Kimsə əsir deyil ki, bu Laçın yolu, uzun işğal müddəti dövründə və post-müharibə dövründə ta 23 aprelə qədər nəfəs borusu qismində istifadə olunub. Yəni, silah, sursat və s. nə var isə hamısı oradan daşınıb. Bu, 1-ci Qarabağda mən bunu şəxsən şahid olmuşam. 92-ci ilin oktyabr ayında biz o daşınmaları içəri geri rahat, sərbəst şəkildə girib çıxırdılar. Gecə vaxtı işığı söndürürdü maşın, güllə sürəti ilə gedirdi, asfalt yolu idi. O zaman biz bu yolu 3 gün nəzarətdə saxlaya bildik, işğaldan sonra. Amma sonra qüvvələrin vaxtında yetişməməsi, yerləşməməsi və s. və Rus heyətlərində bu əməliyyatlarda iştirakı Azərbaycan ordusunu dəhliz ilə tam 27 il, indi də 3 ildə, 2 il yarımda burada, təxminən 30 illik bir müddət bizi bu dəhlizdən ayırdı və 30 il ərzində intensiv silahlanma həm Laçın yolu ilə, həm Kəlbəzər yolu ilə davam elədi. İndi baxın, bu Laçın yolunun biz alternativini 3 ilə tikməliydik, il yarıma tikib təhvil verdik ki, Ermənistan və Rusiyanın əlaqələrini alternativ yola keçirək. Onlar isə üzərindən düşən cəmsi 7 kilometri indiyə qədər də ələ tikib qutarmayıblar. Düşünürdülər ki, bu inşaatı ləngitməklə Azərbaycanın Laçın yoluna nəzarətini ən azı ləngidə biləcəklər. Yumşadısa vaxt qazanırdılar. Geosiyasi konjunkturan dəyişməsinə bir bəlkə də ümid edirlər. Biz şans vermədik nə Ermənistana, nə Rusiya. Cənab Prezidentin atdığı məqsəd yönlü, planlı addımlar elə bir şərait yaratıcı. Biz addım-addım bu işə yaxınlaşdıq. Həm də itkisiz olaraq. Diqqət etsəniz, biz daha əvvəl 20-54 yüksəkliyini Turşu Xəlfəli yolunda. Ondan sonra aksiya kesilən ərazidə problemlər yaranmışdı deyə həmin o Turşu Xəlfəli yolundan silahlar oradan daşınırdı. Amma o yolu da başlanğızını götürürdü Cağavuz və Zabux kəndləri arasındakı köməkçi yollardan. İkinci mərhələdə
o Cağavuz arasındakı yüksəklikləri götürdük, o məsələ də bağlandı. Laçın yolu artıq 29 martdan bizim nəzarətimizdədir, əsas Laçın yolundan danışırıq. Digər daşınma marşrutu müharibə vaxtı basar keçər Kəlbəcər yolu idi bizim nəzarətimizdir. Qalmışdı sonuncu alternativ yol. Bu da son günlərdə baş verən daşınmaların ara verməməsi, Ermənistanın Azərbaycan rəsmi qurumlarının bəyanatlarını görməzdən gəlməsi, Rus kontingentin erməni silahlılarına kuryerli eləməsi, onlara silah sursat daşıması və son görüntülərdən də məlum olur ki, artıq ermənilərin sərhəd keçid məntəqəsi quraşdırmaq üçün fəaliyyət göstərirlər. Bir də Ədalət bəy, çox üzr istəyirəm, siz mərhələli o yüksəkliklərin götürülməsi filan məsələlərinin toxundunuz. Bu həm də Azərbaycan tərəfindən, yəni qalib tərəfdən çox səbirli davranışın da şahidi idi bu üçlər ərzində. Dəfələrlə xəbərdarlıqlar edildi. Elə alternativ yollardan istifadə edilməməsi ilə bağlı məsələlərə toxunuldu. Amma ardıcıl surətdə əks edildi və nəticə də təbii ki, göz qabağı. Bilirsiniz, biz çox humanist davrandıq əslində. Birinci qan tökmədik. Heç bir yüksəkliklərdə, belə deyək, Laçın boyda rayonun mərkəzini götürdük, Sus-Zabux kəndlərini eyni gündə bir adam orada xəsarət almadı. Halbuki erməni silahlısının hər biri 10 min nəfərdən bizim üçün legitim hədəfdir. Etmədi. Amma humanistliyimizə baxın. Biz nəzarət buraxılış məntəqəmizi 23 apreldə yerləşdirdik ki, ermənilərin 24-də bir qondarma, bir soyqırım günləri var. İki dəfə əziyyət çəkib ağlaşma qurmasınlar. İki məclisi, iki tədbiri bir yerdə qeyd eləsinlər. Amma yenə də bizə təşəkkürləri eşitmədi. Baxın, belə bir zəif, belə deyək, təşəkkür etmək qabiliyyətinə malik düşmənin gələcək fəaliyyətlərini bir qədər də Zəngəzur istiqamətində məhdudlaşdırmaq məcburiyyətində qala bilərik. Təşəkkür edirəm. Nəzarət buraxılış məntəqəsinin özünə gəldiyi desə, biz xəbərdarlıqlardan danışdıq. Buraxılış məntəqəsi ilə bağlı təkliflər həm qeyri-rəsmi kanallar vasitəsilə gedirdi, diplomatik söhbətlərdə bu yer alırdı. Eyni zamanda Prezident İlham Əliyev Münken səfərində 18 fevralda qeyd eləmişdik ki, bəli, biz artıq rəsmən təklifimizi etmişik. Yəqin ki, qarşı tərəfin cavabı üçün bir müddət lazım gələcək. Elə təklif edirəm ki, söhbətimizdə məqamı gəlmişkən, həmin o iqtibasa bir daha nəzər sala, sonra qayıdırıq. Yaxşı olar ki, Ermənistan və Azərbaycan iki tərəfli qaydada nəzarət buraxılış məntəqələrini Ermənistan-Azərbaycan sərhədində yaratsınlar. Biz bu təklifi vermişik, bugün rəsmən vermişik, daha əvvəl bu təklif qeyri-rəsmi kanallar vasitəsilə çatdırılmışdır. Ermənistan tərəfindən hər hansı bir mövqe səsləndirilmədi, yəqin ki, onlara bir qədər vaxt lazımdır bunu müzakirə etməyə. Amma bizim ilkin təsiratımız belədir ki, həm Avropada, həm Amerikada, bizim bu təklifimiz yəni məntiqli hesab olunur və bu hər iki ölkə arasındakı əlaqələrin normallaşmasında da əlbəttə ki, önəmli amildir. Çünki biz sərhədlərin delimitasiyası haqqında danışırıqsa, nəzarət buraxılış məntəqələri olmadan bu mümkün deyil. Biz kommunikasiyaların açılması haqqında danışırıqsa, əlbəttə ki, həm Zəngəzur dəhlizinin hər iki başında, eyni zamanda Laçın rayonu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələri yaradılmalıdır. Bugün dövlət katibi Blinkenin iştirakı ilə keçirilmiş görüşdə bunu mən rəsmən təklif kimi irəli sürdüm və Ermənistan tərəfindən cavab gözləyəcəm. Ədalət müəllim çıxışında qeyd elədi o məsələnin deməli, 20 kilometrdən 5 kilometrə salınması məsələsi özü də prinsipiallıq tələb edirdi. Və biz əslində işğal dövrünə baxanda da hər tərəfli sülh razılaşmaları barədə təkliflər var idi. Keçmiş ATƏT-in Minsk qrupundan söhbət gedir, xatirimizdə damımızın. Sanki Laçının bir xüsusi statuslu mövzu olması daim qabardılır. Dövlət başçısı dəfələrlə onu müzakirə etməkdən çəkinirlər. Yəni, onu bu məsələ bitir. 500-də gəl 2. Bəli, bəli. Məsələ elə ora gətirirəm ki, yəni bu məsələni sadəcə kənarda bu artıq bitmiş. Eyni zamanda Kəlbəcər də bura daxil idi. 2000 o birgə bəyanat imzalananda Ermənistanın təkidi ilə Rusiya belə bir təklif verir ki, xüsusi bir status verilsin Laçın yoluna və bu
buradan rusların nəzarətində qalsın. Məqsəd də o idi ki, Rusiya bu dəhliz vasitəsilə həm Azərbaycana yeri gəldikdə, həm də Ermənistana təsir mexanizmlərini saxlaya bilsin. Evet. Heç birinə şans vermədik. Hətta işğal dövründə ərazi mübadiləsi məsələləri də var idi, xatirinizə gəlirsə. Yəni, bunlar hamısı faktdır. Burada ərazinin unudulması, necə ki, tarixi torpaqların unudulması məsələsi yer alıb. Təəssüf ki, uzun illər boyu, 200 ildən artıq bir müddətdə. Eyni ilə yəqin ki, həm də planı burada reallaşdırmaq istəyirlər, amma alınmadı. Və hazırki mərhələdə artıq biz bu məsələnin bitməsi ilə həllini gözləyən məsələlərin davam etməsi söhbətinə qayıdırıq. Söhbət reinteqrasiya məsələsi, eyni zamanda sülh sazişinin imzalanması məsələsidir. İlk növbədə elə masadakı mövqeyimizə təsiri nöqteyi nəzərdən bu məsələ necə təsir? Yəni, diplomatik dividendlərimiz nədən ibarətdir burada? Bunun siyasi əhəmiyyəti nədən ibarətdir? Yaşama fikirləriniz? Deməli, Laçında sərhəd nəzarət buraxılış məntəqəsi qurulana qədər 4 mümkün variant ola bilərdi. Birincisi, Laçın dəhliz Zəngəzur yol, ikincisi, Zəngəzur dəhliz Laçın yol, hər ikisi dəhliz və hər ikisi yol. Və biz bilirik ki, fərqli-fərqli ölkələrin fərqli prioritetləri vardır. Misal üçün, Rusiya üçün əsas prioritet o idi ki, hər ikisi dəhliz olsun, çünki onun siyasi hərbi mövcudluğu məhz dəhlizlər vasitəsilə daha da möhkəmlənir. Qərbin mövqeyi ondan ibarət idi ki, hər ikisi yol olsun, çünki belə vasitə ilə o Rusiyanın Cənubi Qafqazdakı mövqelərini zəiflətmiş olur. Ermənistan üçün ən ideal variant Zəngəzurun yol, Laçının dəhliz kimi qalması idi. Azərbaycan üçün isə belə götürəndə digər variantlar da deməli uyğun gəlirdi. İndi Laçında sərhəd nəzarət buraxılış məntəqəsinin yerləşdirilməsi Laçın dəhlizlə ibarət olan iki variantı aradan qaldırır. Yəni ki, Laçın dəhliz, Zəngəzur dəhliz, Laçın dəhliz, Zəngəzur deməli yol. Bu iki variant gedir və qalır iki dənə variant. Laçın yol, Zəngəzur dəhliz və hər ikisi deməli yol. Və bu iki varianta deməli fərqli yanaşmalar var. Birincisi Azərbaycan, dediyim kimi bu iki variantı çıxartmaqla, Laçının dəhlizlə olan iki variantını çıxarır. Birinci, Rusiyanın ən ideal variantını, hər ikisi dəhliz olan variantını çıxardır. İkincisi də deməli, Ermənistanın deməli, ən ideal variantı, Laçın dəhliz, Zəngəzur yol deməli, variantını deməli, nəticə itibarilə deməli, aradan qaldırır. Bəli. Yerdə qalır deməli, iki variant. Bu iki variantdan hər ikisinin yol olması Qərbin ən çox maraqlarına uyğun gəlir, Rusiyanın isə əksinə maraqlarına zid gəlir. Deməli, biz buradan gözləyə bilərik ki, Rusiya Ermənistana təzyiq göstərəcək ki, yerdə qalan o Zəngəzur məsələsini Ermənistan Azərbaycanla dəhliz kimi razılaşdırsın. Çünki heç olmasa, əgər Laçında bu mövqələrini itiribsə, bu çalışacaq ki, heç olmasa onu kompensasiya eləsin Zəngəzurun dəhliz formasında deməli, sazişə düşməsi kimi. Qərb isə öz növbəsində, öz belə götürəndə dolayısı diplomatik qələbəsini yekunlaşdırmaq üçün Ermənistana təzyiq göstərəcək ki, Zəngəzur yol kimi deməli, qeyd edilsin və sülh sazişi çərçivəsində o qeyd olunsun. Yaxında biz bilirik ki, Vaşinqtonda ola bilər ki, Avropa İttifaqının hər hansısa bir digər deməli, paytaxtında liderlər arasında ehtimal ki, mayda bir görüş təşkil olunmalıdır. Belə ehtimal olunur ki, Bono'nun, ondan sonra Erika Olson'un və s. səfərlərin əsas hədəflərindən biri məhz bu idi. Və burada biz görəcəyik ki, Ermənistan deməli özünü necə aparır. Buna bağlı konkret bir bəli, konkret yoxdur, bəli, fərziyyədir. Bəli, bu belə ehtimal olunur ki, belə bir hədəf var. Və əgər bu belə olacaqsa, Qərbin əsas prioriteti ondan ibarət olmalıdır ki, Ermənistana təzyiq göstərsin ki, həmin görüş çərçivəsində müəyyən bir sənəd əldə olunsun ki, bu möhkəmlənsin. Çünki əgər Ukraynadakı müharibə uzansa, Rusiya orada tutaq ki, kiçik qələbə, heç-heçə və yaxud da müharibənin özü uzansa, bu ona gətirib çıxaracaq ki, Rusiyanın əlinə fürsət düşür ki, Ermənistana təzyiq göstərmək ki, Zəngəzuru dəhliz formasında qeyd eləsin. Bu baxımından da Qərb Ermənistana təzyiq göstərir ki, öz növbəsində Rusiyada bunu nəzərə alaraq Ermənistana iki qat deməli təzyiq göstərəcək ki, çünki Rusiyada başa düşür ki, hər gün onun mövqələri günü-gündən zəifləyir, Ermənistanın deməli, Qərbə meyilliliyi isə günü-gündən artır. Misal üçün son statistikanı deməli, qeyd edək. Rusiya rəsmiləri qeyd edirlər ki, Avropaya satdıqları neft qazın cəmi 20%-ni bunlar Asiyaya çevirə biliblər. Və nəticə itibarilə bunların neft qaz gəlirləri 40% azalır. Bu, o anlama gəlib çıxır ki, bunlar günü-gündən daha da zəifləyirlər və başa düşürlər ki, əgər Hindi Ermənistana təzyiq göstərməsələr, bir aydan, iki aydan, altı aydan sonra bunların mövqələri daha da zəifləyəcək və qərbə daha yaxın olacaq. Ona görə biz
Hazırda gözləyə bilərik, hər iki tərəfdən Ermənistana təzyiq olunur ki, və nəticə itibarilə Azərbaycanın mövqələri daha da güclənir, Ermənistanın isə mövqələri daha da zəifləyir. Geniş nümayət üçün qısa bir dəqiqləşdirməni istəyərdim aparaq. Siz yol dəhliz məsələlərinin hüquqi sənədinə salınması söhbətinə qeyd elədiniz, yəni bu məsələni çıxışınızda qeyd elədiniz. Yəni burada söhbət ondan gedir ki, dəhliz məsələsində, daşımalarda məhdudiyyətlər və eyni zamanda yoxlama prosesinin olmamasından gedir söhbət. Yol məsələsində isə bunun əksidir. Düzdür, söhbət ondan gedir. Və biz, ədalət mənim çıxışında qeyd elədik, yəni təkcə vətən müharibəsinin bitməsindən sonraki, yəni 2020-ci ildən sonraki təxminən 3 il ərzində o gedişatda hansı komponentlərin yer almasını gördüyü də biz görürük ki, burada tamamilə yəni, sülhə doğru yol gedmir. Qarşı tərəfdən. Bu, əksinə revanşist, hər hansısa bir kontingentin formalaşması, o separatçı törtökündən orada gücləndirilməsi məsələsinə xidmət etmək istəyirdi. Bu, boğazın bağlanması ona görə məqlub tərəfin silahlanması heç kimdən gizlətmirdi Ermənistan. Məqlub tərəf olaraq silahlanırdı. Və bu silahların Ermənistan ərazisindən də Qarabağa daşınması da aşkar idi. Bu da həmin yolla, Laçın yolu ilə və yaxud da köməkçi yollarla həyata keçirilirdi. Bu qədər ciddi faktların qarşısında kimsə durub məqlub tərəf niyə tutaq ki, İranla, Fransa ilə və yaxud da Hindistanla silah barədə danışıqlar aparır. Düzdür, rəsmi olaraq təsdiqlənmir aldıqları. Amma biz o silahların bəzilərinin alınması barədə məlumatlarımız var və bu şəbəkədə də, internetdə də kifayət qədər geniş yayılıb. Məqlub tərəf silahlanırsa, o zaman sual yaranırdı. Bu yolla daşınan silah kimə qarşı çevriləcək? Kimə qarşı istifadə olunacaq? Azərbaycan ordusuna, Azərbaycanın mülki əhalisinə və yaxud da Azərbaycanlılar. Belə bir təhdidlərin sıfırlanması, aradan qaldırılması üçün yalnız ordu fəaliyyəti keçmir ki, silahlı qüvvələrin hər bir qolu, xüsusi xidmət orqanları var, ordusu var, dövlət sərhəd xidməti, hərəsi üzərinə düşən vəzifəni yerinə yetirir. Cənab Prezident 18 fevralda bir göstərdiyiniz iqtibasda görürsünüz nə deyir? Biz təklif vermişik rəsmən. Təbii, 18 fevralda təsdiqləyir. Mən buradan demişdim ki, bu nəzarət buraxılış məntəqəsi qurulacaq. Ermənistan bunu istəsə də, istəməsə də. Çünki daşınmaların qarşısını almasaq, sabah potensial, hərbi potensial Qarabağ silahlarında bir qədər də artdıqdan sonra müqavimət potensialı ortaya gəlib çıxacaq və bu da bizə qarşı çevriləcək. Bunu sıfırlamaq üçün ona görə də mən fikrimi 2 ay öncə səsləndirmişdim. Mövqeylərin güclənməsi məsələsinə toxunduq. Biz bu məqamda yəqin ki, həm də beynəlxalq reaksiyanın, düzdür, gözlənilən reaksiyalarında şahidi olduq. Qarşı tərəfin istiliya cəhdlərini gördük. Amma qeyd olunan məsələlərlə bağlı biz həm də onu bildirməliyik ki, qarşı tərəf öz əməllərini sanki biz tərəfə proyeksiya eləyir. Beynəlxalq Ədalət Məhkəməsində biz görmüşük ki, iki istiqamət üzrə hazırda iddialar qaldırılır qarşı tərəfdən. Amma təbii ki, bu məsələnin hüquqi əsası olmadığından və heç bir ümumiyyətlə dövlətə öz sərhədində niyə post qurmusan deyə müraciət olunan bilməz. Amma bu cəhdlər yer alır. Bu kontekstdən söhbətimizi davam etdirək. Necə görünür? Mən üzr istəyirəm. Deməli, öncə siz başlanışda yaxşı bir məsələyə toxundunuz. Ümumiyyətlə, bu prosesin, bu baş verən son hadisənin fəlsəfəsinə, mahiyyətinə. Bilirsiniz, mən düşünürəm ki, 1747-ci ildən sonra biz Azərbaycan tarixinin ən şərəfli dövrünü yaşayırıq. Tam səmimi mübaliğəsiz bu belədir. Tam bəli. 1747-ci ildən sonra bu dövr Azərbaycan tarixinin ən şərəfli dövrüdür. Baxın, əgər biz bir qrafik qurası olsaq, Azərbaycanın ərazisi üzrə və bir bildiyimiz adi qrafiki qurmuş olsaq, görərik ki, məhz deməli, bu son dönəmə qədər Azərbaycanın ərazisini göstərən qrafik daim eniş üzrə idi. Məhz 2020-ci ildə ilk dəfə olaraq özünün minimal ekstremal nöqtəsinə çatdı, ekstremumuna çatdı və artmağa başladı. İndi harada dayanacaq, nə cür olacaq, bunu zaman göstərəcək. Amma əsas olub, mənfi tendensiya artıq qırıldı. Artıq funksiya olaraq bir öz minimum ekstremumunu aldı. Bu məsələnin birinci tərəfi. O ki, qaldı 23 apreldə baş verən hadisə. Bu, son 100 ilin, düşünürəm ki, sözün həqiqi mənasında təhcə səhət keçid məntəqəsi yox, ən önəmli ikinci hadisəsi idi. Bilirsiniz, burada təsəvvür edin ki, biz evimizdə, üzr istəyirəm, zirzibili süpürürük, yığışdırırıq, təmizləyirik, amma pəncərənin biri açıqdır və oradan gəlir, gedir və biz hansısa bir formada onu bağlamasaq, içəridə təmizlik aparmaq mümkün deyil, biraz obrazlı ifadə etsək. Və bu proses də baş verdi.
prosesin bu kadar uzun müddətli ve bu kadar itkisiz olması, həm də bu formada baş verməsi Azərbaycan tərəfinin bu məsələdə son dərəcə strateji yanaşmasını göstərir. Çünki bizim hörmətli həmkarımız yaxşı bilər bunu. Yəni taktikada güclü olan döyüşü udar, strategiyada güclü olan müharibəni. Yəni Azərbaycan tərəfinin güclü strategiyası sözün həqiqi mənasında mükəmməl bir sonluqla ifadə olunmağa imkan verdi. Və burada baş verənlərin bu qədər uzanmasının da səbəbi tərəflərin həddindən artıq çox olması, maraqlı tərəfləri. Və o tərəflərin də əksəriyyətinin maraqlarının üst-üstə düşməsi. Baxın, burada hər birinin özünə uyğun marağına uyğun. Baxın, hər birinin özünə uyğun marağı var, amma bu tərəflərdə deməli qruplaşdırdıqda 3 maraq forması var. Bir maraq forması Azərbaycanındır ki, burada strateji vətən torpaq iddiası var. Yəni vətən torpaq bütövlük, mənəvi dəyər falan çox bir geniş böyük məfhumdur. Amma digər ölkələrin maraqlarının forma olaraq müxtəlif olsa da mahiyyət etibarilə iqtisadi maraqlardır. Nə qədər istəsək hərbiyə, siyasi, bütün hallarda iqtisadi maraqlardır. Kimi bu iqtisadi maraqları 50 il sonraya planlayır, kimi bu iqtisadi maraqları bugünə planlayır, kimi də bu iqtisadi maraqları öz iqtisadi rəqibini sıradan çıxartmağa planlayır. Yəni birbaşa olmasa belə. Və burada Ermənistan tərəfi sadəcə olaraq deyərdim ki, tam maraqsız bir mövqeydədir. Çünki onlar faktik olaraq alət olaraq çıxış edirlər. Yəni, baxın, torpaq istəkləri var mı? Torpaq istəkləri yoxdur. Bunların davranışları bunu göstərir. Yəni, kənardan olan, baxın, əgər digər qüvvələr tam kənara çəkilsə, əminliklə demək olar ki, Ermənistan sabah sülh müqaviləsini imzalayar sakitlikləri üçün. Çünki onlar sözün həqiqi mənasında çox sıxılmış bir vəziyyətdədir. Amma kənar təsirlərdən bunu edə bilmirlər. Və millət olaraq torpaq istəkləri var mı? Yoxdur. 92-ci ildə burada da qeyd etmişdim. 92-ci ildə onlar birinci müharibənin udmalarına rəğmən ölkəni 3,6 milyonluq əhalinin 2 milyona gəlib çatdılar. Ölkəni atdılar, çıxdılar, getdilər, hələ qalib olduqları təqdirdə. İndi görün ölkə nə vəziyyətə qalacaq. Bu məsələnin bir tərəfi. Amma bizim mövqeyimiz isə... Çox özür istəyirəm, bu birinci məsələ ilə bağlıdır. Biz beynəlxalq məhkəmələrə müraciətlərdən qeyd elədik. Onlar onu başqa cür interpretasiya edirlər. Bilmirəm, dırnaqarası humanitar böhran kimi çatdırmağa çalışırlar. Əhali göbürdə hansı bir təzirlər. Ona bəli, mən onu bir sətə oxudum. Həmin dönəmdə təxminən bir ay öncə belə bir məsələ oldu. Bizim ekofəallar fəaliyyətə başladıqdan bir müddət sonra onlar, deməli, bununla bağlı cüva ki, orada humanitar fəlakət yaşanır, acılıq yaşanır. Hələ də deyilir. Hə, rəqəmlərindən bir tapdım. Baxın, burada təhcə sigareti, bəzi rəqəmlər, əvvəl 10 gün, 15 gün qabaq bütün rəqəmlər yadımdaydı, amma indi yadımda qalanları deyim. 280 min tona yaxın müxtəlif qida məhsulları getdi. Təsəvvür edin ki, 80 min ədəd putulka içki getmişdi, 4 milyon ədəd sigaret getmişdi. Sonra çox böyük həcimdə qida məhsulları, yəni hətta bir rəqəm deyadım, 217 tona yaxın adi salfetka və bezlərin göstəricisi idi. Yəni bu göstərici artıq, yəni burada hər bir şey var idi. Sadəcə olaraq onların, deməli, Paşinyan ifadə edirdi ki, bizim 1,9 milyon dollarlıq gündəlik zərəri olur orada. Bilirsiniz, axı o Xan kəndində hansı müəssisə var, nə var, nə istehsal edirlər, nə satırlar ki, bunlar 1,9 milyon. İfadə edirlər. Yox, nə satırdılar? Bundan üzr istəyirəm. Yerli məhsul, bizim sərvətlərimiz. Sərvətlər talayırlar, qeyri qal. Bəli, bəli. Narko ticarət var idi. Yəni, məhz Azərbaycanın sərvətlərinin daşınmasını, bu qapadılmış pəncərə üzərindən daşınmasını nəzərdə tuturlar. Elə haqqında bəhs etdiniz, yollar üzərindən bu daşınırdı. Və inanın ki, deməli, burada ekofəalların fəaliyyətinin əhəmiyyəti o qədər ciddi idi ki, hətta əks argument olaraq onların özlərində də, deməli, bir dəfə də bir başqa bir kanalda bu ilə bağlı mən açıqlama verəndə bir araşdırmışdım. 2018-ci ildə Ermənistanda ekofəallar bugün Qarabağda talayan şirkətlərə qarşı özlərində olmuşlar. Çünki BMT-nin hesabatına görə xərçəngin uşaqlar arasında yayılma tendensiyasına görə Ermənistan ikinci yerdədir. Və səbəb olaraq da ekoloji cəhətdən doğru olmayan davranışlarla deməli, bu faydalı qazıntılarının istismarıdır. Bilirsiniz, onlar ekoloji cəhətdən doğru fəaliyyət göstərdikləri zaman istər-istəməz müəyyən xərclər tələb olunur ki, bu da məhsulun maya dəyərini artırır və gəlirliyi azaldır. Amma hazırda bu torpağa da, nəinki bu torpağa, öz torpaqlarına belə o qədər canı yanan yanaşmaması, insanlarına belə deyək də, humanizm hissləri ilə yanaşmaması nəticədə daha çox mənimsəyim, daha çox cəhər edim prizmasını ortaya qoyurdu. Bugün Ermənistanda, deməli, bir fevral ayı idi,
deputatlarından birinin deməli, öz parlamentlərində çıxışından bir episodu mən xatırlatmaq istəyirəm. O ittiham edir, deyirdi ki, 2022-ci ildə Ermənistanın ticarət dövriyyəsi Rusiya ilə 80% artıb. Özü də argument gətirir ki, nəyin hesabına? Və onların heç biri də Ermənistanın məhsulu deyil. Üçüncü ölkələrdən gəlib Rusiyaya qoyulan sanksiyalardan, əslində Rusiyanı sanksiyalardan yayındırmaqdan ötürü. Eləcə də Ermənistana, deməli 2022-ci ildə Rusiyada fiziki şəxslərin bank yolu ilə köçürdüyü vəsaitin həcmi 3,6 milyard dollar olub. Baxın, ölkənin illik büdcəsi 6,6 milyard dollardır, dollara çevirdiyimiz əslində zaman. Əslində bu məsələnin özü də araşdırılmalı məsələdir. Çünki burada da ikili standartları görür. Şöyle, yəni sanksiyalardan yayınmaq üçün istifadə aləti beynəlxalq qınağa yenə də rast gəlir. Bəli, bəli. Təsəvvür özü də 3,6 milyard dollar. Bu yalnız fiziki şəxslərin köçürmələrdir. Hüquq şəxslərdən söhbət getmir, nəqd şəkildə daşınan vəsaitlərdən söhbət getmir. Bu büdcənin 60-65% deməkdir. Baxın, Azərbaycan büdcəsi 33,4 milyardlıq bir büdcəmiz. Onun 60% biz götürdükdə 17 milyard manatdan yuxarı bir vəsait edir. Təsəvvür edin ki, Azərbaycanda bir il ərzində bütün pensiyalara, əmək haqlarına verilən vəsait 16 milyarda çatmır. Təsəvvür edin, o qədər vəsait Azərbaycana gələrsə, hansı şərait olmuş olur. Yəni, bütün hallarda Ermənistanın bu dəqiqə hazır ki, o nəfəsliyinin bağlanması bir tərəfdən əlini çıxardır. İkinci tərəfdən də bu sülh müqaviləsindən sonra digər dividentlərdən məhrum olması hesab edirəm ki, bu ölkə üçün sözün həqiqi mənasında ciddi fəsadlar yaşanacaq ki, Azərbaycanla sözün həqiqi mənası iqtisadi inteqrasiyaya belə deyək də, hədiməsə. Maraqlı məqama toxundu çıxışınızda, yəni taktikası olan döyüşü udar, strategiyası olan bütün prosesi udar. Biz əslində o strateji planlamada olan məsələlərin həllində də bəzi hallarda ola bilər ki, biraz hövülmək olaq, biraz səbirsizliyi göstərək, amma onların reallaşması da tarixi qanuna, öz tarixi qanuna uyğunluqları var. Reinteqrasiya məsələsinə keçid alaq, siz orada yaşayan erməni millətindən olan vətəndaşlardan söhbət açdınız. Bundan sonraki prosesdə həm onların, eyni zamanda separatçı törtöküntünün oradakı aqibəti necə ola bilər indiki halda bu məsələlərin, rıçaqların ələ götürülməsi ilə fikirlərinizi eşitmək istəyir. Hər ikinizin. Buyurun, fəzələr. Çox maraqlı sualdır və məsələdir. Əlbəttə ki, bu məsələlərin həllinlə dövlətin başçısı uğurlu şəkildə məşğul olmuşdur, olur və olmaqda davam edəcək. Bizim nə deyə bilərik bununla bağlı? Mən hesab edirəm ki, Laçın yolunda sərhəd keçid məntəqəsinin yaradılması sonrakı mərhələ üçün çox mühüm bir siqnaldır. Nə mənada siqnaldır? Birincisi, baxanda, Cənubi Qafqaza baxanda üç dövlət var və qonşuları var. Onların heç birinin münasibətlərində Laçın yolu kimi səviyyəsini qaldırılmış məsələ yoxdur. Normal insanlar kimi beynəlxalq hüquq normaları çərçivəsində bir ölkənin dövlətin sərhədindən digərinə keçirəndə yoxlanışın, nəzarətin olması avtomatik qəbul olur və bu heç də şübhə doğurmur, mübahisə doğurmur. Amma nədənsə bu ermənilərin bir yerdən başqa yerə getməsində xüsusi imtiyaz sahib olmaları kimi absurd iddiaları var və o absurd iddialını da dünyanın bir sıra güclü dövlətləri müdafiə eləyir. Sərhəd keçid məntəqəsinin qoyulması bu iddiaların hamısının artıq puç olması deməkdir. Deməli, bundan sonra mənə belə gəlir ki, Azərbaycan üçün daha önəmli olan Qarabağın yenidən qurulması kontekstində, xahiş edirəm diqqət yetirin, yəni Qarabağın yenidən qurulması həm onun maddi, material cəhətdən yenidən dirşəldilməsi, ağıllı şəhərlərin, kəndlərin salınması, həm insanların ora yurtlarına geri qayıtması, həm də mənəvi olaraq həmin regionun 30 il müddətində aldığı yaraların sağalması və eyni zamanda orada yaşayan insanların hamısının Azərbaycan vətəndaşı kimi hüquqlarını bilməsi və eyni zamanda dövlət, cəmiyyət qarşısında vətəndaşın hüquqla yanaşı məsuliyyəti və vəzifəsi olur. Məsuliyyəti və vəzifəsini anlamasını onlara anlatmaq lazım gələcək. Bu mənada Azərbaycanın bundan sonraki işi, mən elə gəlir, artıq sərhədləri daxilində rahatca, inamla, beynəlxalq hüquqları gözləməklə, sivil qayda ilə
vətəndaşların hüquqlarının təmin olunması, onların vəzifələrinin üzərinə düşən öhdəliklərinin yerinə yetirilməsi və bu mənada Qarabağın yenidən qurulmasını, yeni səviyyə qaldırılması mərhələsi başlayır. Bu ikinci bir mərhələ olur və bu mərhələdə ciddi deməli təsərrüfat işləri, inşaat, tikintilərlə yanaşı, həm də hüquqi yenidən qurma, hüquqi Azərbaycana hüquqi inteqrasiyadan gedir. Və burada dediyiniz həmkarlarımızın dedikləri separatçıların və yaxud da ki, mülki vətəndaşların etnik mənsubluğundan asılı olmayaraq Azərbaycanda yaşaya bilməsi üçün Azərbaycan vətəndaşlığını qəbul eləməlidirlər. Bu vətəndaşlığı nəticəsində üzərlərinə düşən vəzifələrini yerinə yetirməlidirlər. Məsuliyyət daşımalıdırlar, eyni zamanda konstitusiyada nəzərdə tutulmuş və Azərbaycanın istənilən bölgəsində insanların malik olduğu hüquqlara malik olmalıdırlar. Ondan artığına mən hesab edirəm ki, bu yeni mərhələdə Azərbaycan heç bir imkan verməməlidir, güzəşdə getməməlidir. Çünki bunun üçün heç bir əsası yoxdur. Bizim qonşu dövlətlərlə hansımız getmirik yora? Azərbaycanlılar bir xalq olaraq, diaspor yox, aborigen olaraq qonşu dövlətlərdə də yaşayırlar. Orada bizim üçün hansı imtiyazlar var və niyə olmalıdır? Bizdən bizə dəhlizmi verir? Tamamilə doğrudur. İndi isə bizim ərazimizdə yaşayan hər bir insan, vətəndaş konstitusiyada nəzərdə tutulmuş hüquqlardan kənarda heç bir imtiyaza malik olası deyil. Və konstitusiyon hüquqları da təmin olunacaq. Yəni, buna da təminat verilir. Yəni, ikinci mərhələdə bunun baş verəcəyini gözləyirəm. Çox gözəl misal çəkdiniz. Əslində, qonşu dövlətlərdə təxmini eyni situasiyada necə baş verilir? Yəni, sadə izahını versək, sənəd təqdim olunur, sərhədi keçirsən, qayıtdığı da eyni ilə. Yenə də belə aydın olur ki, sənəd təqdim olunub gəlmək üçün artıq yerlərdəkinin də yer reintegrasiya məsələsi var. Bir-iki təklifim var bu arada. Buyurun. Bilirsiniz ki, inteqrasiya məsələsinə Azərbaycan tərəfi ilk dəfə Ramil müəllimin rəhbərliyi altında bir komissiya Xankəndində rusların iştirakı ilə ermənilərlə bir görüş keçirdi. Sonrakı iki təklifimiz oldu. Başladılar bu təklifdən birinciyə cavab vermədilər, ikinci təklifimizə əlavə şərtlər qoymağa çalışdılar. Yəni, gəlin yenə Xankəndində görüşək və yaxud da Xocalıda görüşək. Belə olmaz. Biz bir dəfə orada görüşmüşsə, torpaq bizim, ərazi bizim, əhali bizimsə... Xocalıdakı görüşü nəzərdə. Bəli, bəli. Bir dəfə oldu. İkinci, iki təklif demək olar ki, cavabsız qaldı. Bu, onu göstərir ki, bu inteqrasiya məsələlərində bu işə, belə deyək, təkərə bir ağac qoymaq istəyən var ona. Burada biz nəzarət buraxılış məntəqəsini quraşdırmışıq. Azərbaycanda da biz təkliflərimizi bir neçə dəfə dedik, kim istəyirsə vətəndaşımız ola bilir, kim istəmirsə yol açıqdır. Yeri gəlmişkən nəzarət buraxılış məntəqəsi bağlamaq demək deyil, əksinə nəzarət deməkdir. Kimlər istəmirsə, yaşamaq istəmirsə, silahlıdırsa və s. tərk silahı qoyur yerə yalla, yaxşı yol. Gedə bilir, istəyər Tehrana, istəyir Qafana, istəyir hara. Amma orada silahlı qalmayacaq. Yəni, bu nəzarət buraxılış məntəqəsinin qoyulması bir mənalı olaraq Böyük Ermənistan ideyasının, dəfn olunmuş Böyük Ermənistan ideyasının üstünün betonlanması idi. Yəni, bu məsələ bağlandı. Artıq Ermənistan böyük deyil, o dəniz, məniz, batdı o məsələlər getdi. İndi bu MBM quraşdırılıb. Bizim bugün quru sərhədlərimiz həm Gürcüstanla, həm Rusiya ilə, həm İranla, həm Türkiyə ilə belə bağlıdır. Məhdudiyyətlər var bu. İndi necə olacaq bu məsələ? Bizdən Türkiyə inciməyəcək ki, niyə Ermənistanla aranızı açıq saxlayırsınız, Gürcüstan və İranla və yaxud da Türkiyə ilə bağlıdır. Bəli. Bunu məzarət buraxılış məntəqəsi var, amma hələ ki, o açıqdır. Düşünsünlər. Pandemiya şəraiti davam edir. Düşünsünlər. Yəni, uzun müddət açıq qalmayacaq. Ən azından 1 iyul 2023-cü ilə qədər məhdudiyyətlər qüvvədədir. Karantin rejimi qüvvədədir. Bu, qanunumuzda əksin tapıb. Əgər o sərhəd keçid məntəqəsi, üzr istəyirəm, nəzarət buraxılış məntəqəsi ərazimizdədirsə, o Azərbaycanın süveren torpaqlarında yerləşirsə, orada Azərbaycan sərhədçiləri xidmət aparırsa və yaxud da digər güc strukturlar da yəqin ki, əlavə olunacaq, o zaman oradakı fəaliyyətlər də Azərbaycanın mövcud qanunvericiliyinə uyğunlaşdırılmalıdır. Ona görə də bunu nəzərə alsınlar. Yəqin ki, bu yaxın günlərdə bu barədə bir rəsmi açıqlama olacaq o keçid məntəqəsinin fəaliyyəti ilə bağlı. İkinci bir məsələ, bəli, inteqrasiya qaçılmazdır. İstəyirlər qalarlar, istəyirlər gedərlər. Amma qalanları da nəzərə almalıyıq.
necə nəzər ala bilirik? Məsələn, Xankəndində, hazırda Şuşada və yaxud da yaxın perspektivdə Xankəndində bir miqrasiya xidmətinin, asan xidmətinin filiallarını açırıq. Qaynar xəttləri məlumdur, 108 və 919. Erməni vətəndaşlar da Azərbaycan vətəndaşlarını qəbul etmək istəyənlər ona müraciət edir. Bu fəaliyyəti biraz aktiv şəkildə gətirməliyik. Biz artıq bilməliyik ki, Qarabağda neçə erməni bizimlə yaşamaq istəyir, hətta Zaten indiki vəziyyətdə. Sadə cəmaat arasında bu impulslar görünməkdəyik. Var, var. Biz görmüşük bunu. Politologlar var. Təbii. Paşinyana çox yaxın olan birləri hətta mənə Qarabağda yaşamağa imkan verir. Mən orada Xankəndində yaşamaq istəyirəm. Yox, hazırda orada yaşayanlardan da. Yaşayanlar da var. Ermənistandan gəlməyə hazırdılar insanlar. Bəli, deyirəm də. Yəni onlar icazə ilə gələcək. O başqa. Amma bu birisi vətəndaşlarımıza icazə. Sadəcə qeydiyyatdan keçmək yetərlidir. Bununla da biz Qarabağdakı mövcud olan və Azərbaycanla birgə inteqrasiya etmək erməni vətəndaşlarımızın sayı, tərkibi, onların belə deyək də sosial statusu haqqında məlumatları əldə edirik. Gələcək fəaliyyətlərimizdə buna görə uyğunlaşdırırıq. Çünki bir mənalı şəkildə bu nəzarət buraxılış məntəqəsinin təsis edilməsi erməni silahlılarının təminat və təchizatına mane törətmək məqsədi ilə qoyulub. Bu bir mənalıdır. Bu bizim ən böyük narahatlığımız olub. Və belə bir məntəqənin qurulması tez ya gec oradakı silahlıların Təbii. Mövcudiyyətini artıq sual altına alacaq. Çünki təchizat getməyən əskər 3 gün, 5 gün, 10 gün silahlı olsa, əskər olsa fərq eləmir. Hərbisi isə buna təchizat lazımdır. Təchizat, yollar, logistika, nəzarət kimdədirsə, üstünlük də ondadır. Zaten biz yadınızdadırsa günlükdə 2018-də çıxanda həmin o Laçın yolunu nəzarətə götürmək üçün ora çıxmışdıq. Qızılqaya, Xunutlar siz getmişdiniz, bilirsiniz. İndi və yaxud da Lələtəpiyə çıxanda biz Füzuli Cəbrayıl yolunu nəzarətə götürmək üçün və gələcək mümkün müharibə üçün bir plazdarm yaradırdıq. Və yaxud da Talış yüksəkliyinə çıxanda biz oradan düşünürdük, belə deyək, Suqovuşan Ağdərə yolunu nəzarətə götürmək. Bütün yəni müharibələrin belə ana məqsədi öncə yolları nəzarətə götürməkdən gedir. Daha əvvəl siz demişdiniz. Bir dənə əlavə edeyim. Deməli burada ərazilərimizdə daha əvvəl siz dediniz 2020-ci ildən sonra o yüksəliş başladı bizim fəaliyyətlərdə Azərbaycan olaraq. Mən ondan razıyam, amma bu yüksəlişin ilkin şərtləri 94-dən başladı. Horadiz əməliyyatı, ondan sonra epizodik əməliyyatlar oldu daha kiçik. Aprel, günlük və s. o proseslər davamıydı. Amma bu düşmənə başa salmağa çalışırdıq ki, səni nələr gözləyir, davranışlarında belə deyək də, plankanı aşağı sal və yaxud da danışıqlarda özün dediyi ağzından çıxanı qulağın eşitsin. Bu bir xəbərdarlıqlar idi. Amma ümumilikdə 94-cü ildən sonrakı dövrdə Azərbaycan ordusu bir dəfə də olsun, belə deyək, düşməndən əldə etdiyi ərazidən geri addım atmayıb. Amma deyirəm, miqyas baxımından təbii ki, o 2020-ci ildə müqayisə olunmaz. Bəli, tarixi dövrləri qruplaşdırmış o baxımdan dedi. Siz mümkün ssenarilər barədə danışdıq. Əslində, sülhdən, reinteqrasiyadan danışırıq, davamlı əməkdaşlıqdan danışırıq, iqtisadi məsələlərdən danışırıq. Bu həm də təfəkkür məsələsidir. Ədalət müəllim qeyd edir ki, davranışlarında fərqli məsələ görür. Sözdə bir şey, əməldə başqa şey göstərirlər. Bir maraqlı analogiya da apardı. Yəni, qondarma soyqırım günündə olması da bir yəqin ki, rəmzi mənadır. Sağ ol deməli. Amma biz həm də qarşı tərəfdən nəyin şahidi olduq? Biz Nemezis əməliyyatının, terror əməliyyatına bir abidən ucalınmasını gördük İrəvanda. Yəni, təfəkkür dəyişməsindən burada təəssüf ki, biz görürük ki, təəssüf ki, onlara görə, yəni onlar təəssüfləməli məsələdən söhbət getmir. Yenə də bu terror ideyalarının cəmiyyətdə cücərdilməsidir, qəhrəmanlaşdırılmasıdır. Bu məsələyə necə baxırsınız? Xarici İşlər Nazirliyi tərəfindən gəlmişkən rəsmi bəyanat da verilmişdir bu məsələnin pislənməsi ilə bağlı. Necə görünür? Yəni, bir tərəfdə bəyanatlar olur, bir tərəfdə sülhə yönəlik hətta impulslar olur, digər tərəfdə əməldə terror ictimailə populyarlaşdırılır. Necə olur bu? Bu, bunların onsuz da ənənəvi siyasətidir, ancaq mən bura baxardım o lokusdan ki, NBM-ın qurulması yerdəki və ehtimal ki, bunların təfəkkürdə nəyə dəyişə bilər. NBM-ın qurulması onu gətirib çıxardır ki, artıq Ermənistandan Qarabağa və əks istiqamətdə hərbi şəxsiyyətin rotasiyasının qarşısı kəsilir. Ondan sonra minaların silah sursatının daşınması qarşısı kəsilir. Bu bir tərəfdən ki, separatçılarla Ermənistan arasında qarşılıqlı əlaqə kəsilir. Digər tərəfdən isə separatçılar dörd tərəfdən Azərbaycan silahlı qüvvələri tərəfindən mühasirəyə alınır.
Deməli, bunlarda artıq müəyyən bir belə götürəndə anlayış formalaşır ki, əgər əvvəllər bunlar düşünürdülərsə ki, müəyyən bir antiterror əməliyyatı həyata keçirsə, Ermənistandan bura silah sursatı ola bilər ki, bəli, nəsə gəlsə eləsə, indisə artıq bu təfəkkür bunlarda artıq değişilib. Bundan başqa, unutmaq lazım deyil ki, Azərbaycan Laçında NBM-i qurdu və Rusiya hələ də mandatsızdır. Rusiyanın sülh məramlı kontingenti. Bunlar ola bilər, ehtimal edirdilər ki, NBM-in qurulması və yaxud da Rusiyanın tutaq ki, dolayısı olaraq razılığını Azərbaycan əvəzində tutaq ki, sülh məramlı kontingentə bir mandat verir və bunlar belə kompensasiya eləyərlər ki, Rusiyanın mandatı artar, funksiyası və s. artar. Rusiyanın mandatı yoxdur, ancaq Laçında NBM var. Ondan sonra gəlin məsələyə bu baxımdan baxaq. Sərhəd nəzarət buraxılış məntəqəsinin qurulması artıq yeni Vardanyan layihələrinin və yaxud da Pekras kimi Qarabağ deməli ermənilərinin deməli hesabına Fransada və yaxud da digərdə özünü piyar eləmək kimi layihələrin hamısının üstündən xətt çəkilir. Artıq ora heç kim gəlib gedə bilmir. Bu bir tərəfdən. Digər tərəfdən bu həmçinin də həmin layihələrin Qarabağın içində də iflas olunmasına və tələyə düşməsinə gətirib çıxardı. Çünki əvvəllər bunlar Qarabağda idi, tutaq ki, Vardanyan. Və asanlıqla gedirdi Moskvaya məsləhətləşməyə, ondan sonra tezdən qayıdırdı Qarabağa və s. İndi bu da artıq qarşısı kəsilib. Əgər tutaq ki, yenə də deyirəm, Laçında NBM qurulmadan biz antiterror əməliyyatı həyata keçirsəydi, Vardanyan əlini avtomat alıb vuruşan deyildi ki, birinci elə Qarabağı tərk eləyən o olacaqdı. Hazırda o tələdədir. Hücum ona qarşı, yəni antiterror əməliyyatı həyata keçirəndə o artıq qaça bilməyəcək və artıq bunda da müəyyən bir təfəkkür və s. formalaşır ki, artıq vəziyyət değişilib. Ondan sonra vurğulamaq lazımdır ki, Nikol Paşinyan öz axırıncı deməli parlament iclasında qeyd eləmişdir ki, əgər biz cari vəziyyətdə müəyyən bir razılığa getməsə, bizə heç kim kömək eləməyəcək. Onun əsas tezislərindən biri, ondan ibarətdir, heç kim bizə kömək eləməyəcək, heç kim kömək eləməyəcəkdir. Bu deməkdir ki, Rusiya da kömək eləməyəcək, Qərb də kömək eləməyəcək, İran da kömək eləməyəcək. Misal üçün, biz baxa bilərik Ermənistanın media kontentində, misal üçün, CivilNet adlı bir portal var, Qərb yönümlü portaldır və onun içərisində ən Qərb yönümlü deməli ekspert Erik Kakapyan ən sonuncu deməli verilişlərində Qərbi sağa sola ancaq tənqid edir. Bu onun göstəricisidir ki, deməli, Qərb tərəfindən Ermənistanı istədiyi verilmir və deməli, Qərbdən də bunların yanaşmaları, dəstəyi kəsilib. Rusiya ilə onsuz da münasibətlərini bunlar bacardıqları qədər gərgin vəziyyətə gətirib çıxardıblar. Dəstəkləri yoxdur, ancaq əksinə hər iki tərəfdən deməli, bunlara təzyiqlər vardır. Çünki Rusiya başa düşdüyümüz kimi Ermənistanın Qərb yönümlü siyasətinə qarşı ona çıxış edir, təzyiqlər və s. göstərir. Qərb öz növbəsində Rusiyaya, Ermənistana, Rusiyanın sanksiyalarından yaxa qurtarmağa kömək elədiyinə görə təzyiqlər və s. həyata keçirdir. Misal üçün, Şolc Paşinyanla görüşəndə açıq-aşkar qeyd elədi ki, biz hələlik müşahidə aparırıq. Ondan sonra biz bilirik ki, Amerikanın bəzi deməli, dövlət departamentinin siyasında artıq bəzi erməni şirkətləri vardır və artıq bu istiqamətdə New York Times-ın özü belə Ermənistanı, ondan əvvəl Bloomberg-da çıxmışdı. Bu yaxınlardasa New York Times-da da deməli, Ermənistanın nə cür Rusiya sanksiyalarından yaxa qurtarmağa kömək eləməsi göstərilir. New York Times elə belə qəzət deyil, Bloomberg elə belə qəzət deyil, Bloomberg-ı bütün biznes eliti oxuyur, New York Times-ı da bütün demokratlar hazırda AQB sahib olan deməli demokratlar əsasən oxuyur. Bu da öz özlüyündə çox şeydən xəbər verir. Baxın, bizim Laçında NBM qurmağımız belə bir şəraiti formalaşdırır. Təşəkkür edirəm. Eləz müəllim, Elşən müəllim Nikbin ssenari ilə proqnoz verdi. Verilişimizin bitməsinə təxminən 3 dəqiqə var. Sizin fikriniz, yəni təfəkkür dəyişikliyi olmasa nə olacaq? Bilirsiniz, bu da bir ritorik sualdır, amma seçim yoxdur. Yəni könüllü ya könülsüz, bunlar artıq bu sistemi qəbul eləməlidirlər və mən hesab edirəm ki, bir müddət sonra bunlar təfəkküründən əvvəl bu prosesdən sonra artıq siz görəcəksiniz ki, Xankəndində torpağın qiyməti qalxmağa başlayacaq. Orada həyat səviyyəsi qalxmağa başlayacaq. İnanın, artıq bu təfəkkürdə olanlar müqavilə sülh sazişi bağlandıqdan sonra İnanın ki, orada yaşamaq istəyənlərin sayı hədsiz sayda artacaq. Bir adi yenədir, mən daha çox rəqəmlər çünki daha real danışır da. Baxın, Azərbaycanda adam başına düşən dövlət borcunun deməli, çəkisi 1115 manatdır, Ermənistanda 5146 manat. Yəni, siz bir fərdsiz. Hansı şəraitdə yaşamaq istəyərsiniz? Ya dövlət büdcəsindən hər insana düşən xərc 3300 manat Azərbaycandadır, 2000 manat Ermənistandadır. Yəni, hansı kontekstdən biz baxmış olsaq, bunların təfəkkürünün dəyişməsinə ehtiyac var. Ehtiyac olmayanları da zaten ölkədən qaçırlar. Mən hesab edirəm ki, Ermənistan üçün əgər sülh müqaviləsindən sonra belə Azərbaycanla sözün həqiqi mənasında qarşılıqlı əməkdaşlığa gəlməsələr, yaxşı heç nə vəd etmək olmaz. Əslində, qeyd olundu, antiterror əməliyyatı da istisna edilmir.
Ben teşekkür ederim. Ben çok özür istedim. Təəssüf ki, verilişimiz bitti, müddəti bitti. Ama ki, bu proses devamlıdır. Strateji planlara yer alan meseleler hələ bundan sonra da reallaşacak ve tabii ki biz bunun müzakirəsini de sizinle aparacağız. Teşekkür ederim geldiğinizə görə. Hörmətli tamaşaçılar, biz bugün verilişimizde Ermənistanla sərhəddə Laçın Xankəndi yolunda nəzarət buraxılış məntəqəsinin siyasi, hüquqi, iqtisadi, eyni zamanda mənəvi əsaslarını müzakirə edirik. Əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.